Demək, üçbucaqların oxşarlığı ilə bağlı belə bir suala baxaq. Bizdən deyək ki, ABC üçbucağında AYD bucağı, yəni bu bucaq, alfa desək buna, DCB bucağına, yəni bu bucağa bərabərdir. Bu bucağı isə beta desək A bucağına və buna da qamma desək, yəni bu bucaqlar bərabər olacaq. Və avtomatik bu üçbucaqlar oxşardır. Oxşar üçbucaqlarda da uyğun bucaqlar qarşısında mütənasib parçalar dayanır. ADY üçbucağında alfa bucağın qarşısındakı tərəfin 7-nin, ABC üçbucağında alfa bucağın qarşısındakı tərəfi olan nisbəti, yəni 6 plus x-a nisbəti bərabər olacaq. Birinci üçbucaqda, yəni ADY üçbucağında beta bucağın qarşısında olan tərəfin 5-in, ABC üçbucağında beta bucağın qarşısında olan tərəfin nisbəti, onun nisbəti bərabər olacaq. Və bu da olacaq 2-də 1, çarpasına vursaq 6 plus x-i 1-ə vursaq 6 plus x, 7-ni 2-yə vursaq 14. Və buradan da x bərabər olacaq 8-ə. X soruşuldu, cavab 8.